kamera çox əsasdır. Səhətinizdə hər bir dəyişiklik efirdə öz əksini tapır. Təbii ki, biz də xəstələnirik. Hərdən o qədər yoruluram ki, deyirəm bu sondur. Amma yeni gün, yeni başlanğıcdır. Davramet klinikası fəaliyyət göstərəndən mən vaxtaşır bura gəlirəm. Davramet'de Rusiyanın tanınmış həkimləri və qabaqçıl klinikaları ilə iş birliyi mövcuddur. Davramet adı kimi çox xoş təsir və ümid verir. Davramet, sağlamlığın ünvanı.